kimi mən səni məsədim, bir canan kimi sarılmam qoynuna, mehriban kimi göydəki ulduzlar sarışan kimi. Əziz dinləyicilərimiz, xoş gördük sizin hər birinizi, vaxtınız xeyirli, gününüz aydın olsun. Bəli, artıq hiss etməkdəyik ki, yenə bəli, bağçada güllər, oxu bülbüllər, belə deyirlər, yenə yaz gəlir. Orada da yazın gəlişi, baharın gəlişi, onun isti nəfəsi, ilıq nəfəsi artıq duyulmaqdadır, könül dünyamızda hiss olunmaqdadır və zövqümüzü oxşamaqdadır. Doğrudan da qar torpağın üstünü bir yorğan kimi örtür. Torpaq elə bir sanki qışda bir sükuta gedir, yaxşı mənada bir dincəlir, yuxuya gedir. Amma yaz gələn kimi o da insan kimi sanki qanı qaynayır, coşur, yenidən yaratmaq, yenidən yaşatmaq, dirçəlmək həvəsində olur. Doğrudan da insan əbəs yerə demiblər ki, təbiətin bir parçasıdır. Bəli, biz təbiətin bir parçasıyıq. İnsan və təbiət harmoniyasından biz bugün danışacağıq. Biz bugün poeziyanı, musiqini təbiətin dili ilə dilləndirəcəyik inşallah qonaqlarımızın sayəsində. Öksən vətən uğrunda, buna fəxr edərəm mən, könlüm nə zaman istəsə qurban vətəndir. Əbəs yerə onu Azərbaycanın Mişurmi adlandırmayıblar. Doğrudan da o Azərbaycanımızın elə bir bölgəsi yoxdur ki, orada olmasın və tayqanın sıx meşələrinə dək nadir bitkiləri toplanmış, onu Azərbaycana eyni zamanda da Naxçıvan iqliminə, Naxçıvan torpağına bəxş etmişdi. Təbiətimizin 57 ildən çoxdur, az öncə dedik, keşiyində durur. Bayram yeri çardaqları yıxanda, Novruz gülü qar çiçəyi çıxanda, ağ buludlar köynəklərin çıxanda, bizdən də bir yad eləyən sağ olsun, dərdlərimiz qoy tikəsin, dağ olsun. Ümumiyyətlə, təbiət və insan harmoniyası, ümumiyyətlə, bu mövzu həmişə aktual olub. Elə bir qələm əhlin, elə bir şairi olmayıb ki, bu mövzu haqqında düşünməsin, bu mövzu haqqında kiçik bir olsa da əsər yazmasın. Deyir, torpağın sirrin, əli torpaqda olandan sonra. Çağır müəllim, atalarımızın gözəl durmuş sağ olar. Nədir bu torpaq sevgisi? Məmməd Araz, dağda dumana düşdüm. Duman salamatdır, sən salamat ol. Buruqlar yarıldı, çiçlədi göylər. Leysan salamatdır, sən salamat ol. Güneydə qaldırıb kəl buynuzunu, sordum qüzeylərin şüşə budunu. Çoban qaytarırdı yenə qudunu. Çoban salamatdır, sən salamat ol. Dərdi, dərd eləmək, vallah yamandır. Dur, min köylərini dağı dolandır. Bu yerlər həm atandı, həm dağlandı. Hər yer salamat, sən salamat ol. Yayda Qarabağın seyrinə çıxsan, şada bir qona qalmasan olur. Hər axşam, hər səhər cıdır düzündə, vaqifin könlü almasan olur. Ruhlar yaşayır göy göldən bəri, dolaşıb ağdamı gəzdim bərdəni.
Sevdim deli körü, coşkun tertarı, kırk kızla hayal dalmaz olur. Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Bir balaca açıqlama istəyək. Niyə Naxçıvandan bu gəlib bizə? Buyurun. Sən demə, bu misraların arxasında 40 illik bir hikməti mən özüm axtardım, tapdım. Sən demə, Məmməd Əlazım başqa fikir də varmış, başqa hikmət də varmış ki, vətənin daşı da bitirir. Bax, bu mamırdır, bu şibiyədir, bu yosundur. Bir yaxından o tərəfə tutun, verin mənə bir zəhmət olmasa, elə mən tutum, siz görürsünüz. Mamırdır, şibiyədir, yosundur. Göstərim, bu mamırdır. Bu mamırdır, bax, bunlar şibiyədir, bu daş xınasıdır, bunlar yosundur bu qaralar. Sözümün canındadır ki, deməli daşın xınası da var. Bundan istifadə olunmamış əvvələr, siz bilirsiniz. Daş xınası haqqında məlumat verdim. Mən də körpəydim, 12 yaşım olardı. Oğlanlar, qızlar gedirdik bənövşə yığmağa, çiçək yığmağa, tərcülər yığmağa. Qızlar, ağız həlməşi üçün də bu daş xınasından bir xına hazır qoyurda barmaqlarına. Yara, İran xınası nədir bunun yanında? Bu daş xınasından əvvələr xanımlar. O qədər qırmızı olurdu, kəhliyin ayaqları kimi, Səyyarə xanım. Eşdirsiniz? Kəhliyin ayaqları necə qırmızısa, 3 aylə getmir. Boğazında olan arıqların götürülməsində misilsiz bunun rolu var. Necə dəmləyib içmək lazım? Bunu adicə, demək, bunun ləçəklərini, bunun çiçəklərini, bunun gövdəsini, bunun kök sistemini doğruyurlar adicə andız kökü ilə, bir də iri bağayır falan. Bax, özümün həyatda başıma çox gəlir. Səsim elə tutur ki, danışa bilməmişəm. Bu 2-3 dəkən içəndən sonra aşımçağa səsim açılır. Hər kəs sorusa gəl mənim ünvanım sizdən Al şəxsən deyin Mayılım ünvanım ətəndir aman Bu topaldır Biz yurdumuzun xan çobanları bilir topaldır Bu il ilk qoyuşda təbul olub Yəni rüzü, bərəkət, xamak, qatıq, pendir Süfrələrimizi bəziyən kebab, hər cür Yunu qızlarımızın, gəlinlərimizin, cehizi, ev eşiyimizin yaraşığı ilk qoyunçla təbul olub. Qoyunçuluğun ən yüksək qidalandığı yer topallıqdır. Topal həm də axırda belə bir çay açır, Cabir müəllim. Sən demə, indi kondisioneri 100 ilin əşyasıdır. Sən demə, dədədən, babadan bunu otaqlara qoyurlar. Bir həftənin içində bu ağabbaq gördüyünüz bu topalın çiçəkləri olur qapqara. Ən uzaq, 30 metr, nə qədər balqon uzun olsa, ən kiçik zərrəcikləri çəkib, gətirib özməz, havanı tərtəmiz saxlayır. Sən demə bizim ana yurdumuzda, can dərmanı ilə yaxşı, kondisioner adında belə, onu daşıyıcısı olan belə bir çiçək də bitir. Qabrıdan, bir təxminən təsəvvür elədiniz nədir bu, nə ola bilər? Nə ola bilər bu? Su içmək üçündür, bəli. Amma... Bilsiniz bu nədir? Vallahi əslam çoşlarım, cam dərmandır bu cam dərmanı. Kürt qızı gətirdi, sandalı aldı, o qədər döydü ki, puçalı qaldı. Süzdü qalmayınca xıltı nişanı, xəstənin gözünə tökdü dərmanı. 5 gün xəstəyə vurulmadı əl, qaldı gözlərində dərman mükəmməl. Axırda qutardı yazığın canı, açdılar gözündən dəvə dərmanı. Gözlərini fərq gəldi yerinə, yenə əvvəl kisək gözlü oldu yenə. Bu 13-ci əsrdə yazılıb, deyirdim yara. Sandalda nə güc var ki, onun yarpağı xeyrin gözlərini yerinə qaytarır. Sən demə, bu ağac sandal ağacından. Bu sandal ağacının budağıdır. Bu tropik ölkələrdə bitir. Budağından hazırlanır. Azərbaycanda bitmir. Buna bir 50 qram, 60 qram su. Deməli, bu şəkər xəstəlikləri üçün... Qaynanmış, biraz ilik təbiət su dökürsən, 10 dəqiqədən sonra olur qıp-qırmızı. Şəkər diabeti olanlar onu həftədə bir dəfə içirlər də başqa ilikimlə dağlayar. Dərmana ehtiyac qalmır. Səhrabın köküb balaca ay pəncəsini oxşuyur. Onun təhkimində 85%-ə qədər xüsusi bir maddə var, ona selih maddəsi deyirlər. Onu dəmləyib içəndə, bayaq dedim, dediniz ki, sinə yollarının sətəlcəmində ən qiyməti biçilərdən biri səhrabın köküdür. Şair burada yaxşı deyibdir, meşəni yandırmağa nə var ki, bircə gül əkməyə hünər gərəkdir. Thank you.
yüreğim canım ozlara yanım, koyma bu cahanda. Yüreğim canım ozlara yanım, koyma bu cahanda. Derece gözüm koy canım, ben koymuşam beni yanım yanasın. Beni yanım yana sen gözlerine, umarım tez gel kardasam vefalı diyarım, tez gel kardasam. Gözüm